Hürmetli İlham Heydarovic, hürmetli dostlar, 50 il bundan qabaq, elə bugün Baykal-Amur magistralın inşasına başlanmışdı. Bu, dünyanın ən böyük dəmir yolu arteriyalarından biridir. Doğrudan da gələcəyin yoludur. Və həbətdə ki, bu layihəni icra edənlər bilir, o vaxta danışırlar ki, bu bir arzu, bu bir romantik istəklərin bir təcəssümüdür. Bam 2 milyona yaxın gənclərin, bütün Sovet İttifaqından olan gənclərin bir gerçəkləşdirdikləri bir layihə idi. Bu layihə dünya tarixində bu layihənin bənzəri yoxdur. BAM, bugün bunu görürük ki, BAM 21-ci əsr üçün qlobal siyasəti müəyyən etmiş olur və bizim ölkə Sibiri, uzaq şərqi inkişaf edilməsi üçün, yük daşımalarının Sakit Okeana qədər çatılması üçün bir imkan əldə etmiş oldu və bugün Şərqin genişləndirilməsi üçün bugün deyə bilərik ki, Baykal-Amur magistralın inşası ilə mümkün olmuşdur və bu iclasın iştirakçılarını və həmin 50 illik yubileyin münasibəti ilə təbrik etmək istəyirəm ki, dəmir yolu, inşaat, dəmir yolu qüvvələrinin iştirakçılarını təbrik etmək istəyirəm, dostlarınızı, həmkarlarınızı təbrik etmək istəyirəm, o şəxslər hansılar ki, sizinlə birlikdə həmin çətin işin öhdəsindən gəlmişdilər və bu qələbəyə imza atmışdılar. Həbətdə ki, veteranlar bilir, bu ocaq ətrafında gözəl yığıncaqlarla da müşahidə olunurdu və ağır bir iş idi. Və ona görə də sizi təbrik etmək istəyirəm. Doğrudan da siz böyük bir əmək zəfərinə imza atmış oldunuz və buna baxmayaraq uzun illər ərzində öz fəaliyyətinizə sadiq qalmışdınız və bir daha səmimi qəlbdən üzümü tutub o insanlara demək istəyirəm ki, siz nə baxsa, bəmin inşası ilə məşğul olan şəxslər kimi bugün bu vacib dəmir yolu magistralının xidmətinin göstərilməsində də əməyinizi əsirgəmirsiniz.